Ümumili lider Heydər Əliyevin anadan olmasının 100 illik yubileyinə həsr olunan Əziz Şuşa Beynəlxalq Velosiped Yarışının ikinci mərhələsi start götürdü. Velosipedçilər bu dəfə Qəbələ İcra Hakimiyyətinin qarşısından mübarizəyə başladılar. İdmançılar Qəbələ-Şəki-Qəbələ marşrutu üzrə 176,2 kilometr məsafə qət edəcəklər. Xatırladaq ki, Bakıdan Şamaxıya qədər olan 150 kilometr məsafəlik birinci mərhələnin qalibi Bolqarıstan millisinin üzvü Martin Papanov olub. Ayın 11-də Şuşada yekunlaşacaq Əziz Şuşa Beynəlxalq Veloturunda dünyanın 14 ölkəsindən 16 komandanın heyətində 100-dən çox velosipedçi mübarizə aparır. Turnir Paris 2024 yay olimpiya oyunlarına lisenziya xalları qazandırmaq imkanı verir.